Salam değerli müəllimlər, hər birinizi xoş gördük. Mən Nazperi Rzayeva. Bu gün sizlere Time-ın təkmilləşmiş nəşrindən, yəni 2023-cü il üçün olan test bankından Howard Gardner'in çox növlü zəka nəzəriyyəsindəki test tapşırıqlarının izahlarını çatdırıram. Diqqətli olun və ekrana yaxın əyləşin. Başladıq birinci sualımızdan. Sual işarəsinin yerinə uyğun gələn cavabı müəyyənləşdirək. Şagird dərs zamanı öyrəndiyi fiqurlardan istifadə edərək quracağı konstruksiyanı xəyalında canlandırır. Şagird kubik Rubik'i düzəltmək üçün lazım olan alqoritmi beynində canlandıraraq icra edir. Dəyərli müəllimlər, bir şeyi beynimizdə canlandırmaq, bir şeyi xəyalımızda canlandırmaq onu sanki gözümüzün önünə gətirməyimizdir. Yəni, vizuallaşdırma bacarığımızdır. Elə buna görə də bu qeyd edilən ifadələr məkan vizual intellektinə uyğun gəlir. Cədvələ əsasən uyğunsuzluğu müəyyənləşdirin. Həmişə söyləyirəm ki, cədvəl suallarında şərtə diqqət yetirin. Əgər uyğunsuzluğu müəyyənləşdirin, yaxud cədvələ əsasən səhv fikirləri müəyyənləşdirin, cədvələ əsasən yanlış olanları müəyyənləşdirin yazılırsa, onda tərsini işləmək lazımdır. Doğrunun altından yanlış olanları, yanlışın altından isə doğru olanları götürmək tələb olunur. Şagirdlər müəllimin durğu işarələriylə bağlı şifahi izahını dinləyirlər, mövzuya uyğun cümlələr oxuyurlar. Bəli, ümumiyyətlə dinləmək, söz yığını yığmaq, oxumaq, bunlar verbal lingvistikin xüsusiyyətləridir. Burada da verbal lingvistik yazılıb, düz yazılıbdır. Şagirdlər durğu işarələrini müxtəlif səslərlə fərqləndirirlər. Bu, musiqi ritimli intellektdir. Çünki müxtəlif səslərlə fərqləndirmə qeyd olunub. Amma burada nə yazılıb? Fərd daxili. Deməli, bu yanlışdır. Müəllim durğu işarələrinin şəklini lövhədə çəkir. Ümumiyyətlə, şagirdlərin şəkillərlə, qrafiklərlə yaxşı başa düşməsi məkan vizual intellektə malik olmaları deməkdir. Bu da doğrudur. Müəllim şagirdlərə durğu işarələrinin formasını fiziki olaraq göstərməyi tapşırır. Fiziki hərəkətlər bədən kinestetik intellektə uyğundur. Amma burada məntiqi riyazi yazıldığı üçün yanlışdır. Dedi ki, tərsini işləməliyik. Doğruda yanlış 2, yanlışda doğru 3. 2-3 B variantı. Sual 3. Klasteri tamamlayın. Məkan vizual intellektdə olan şagirdləri üçün səmərəli tapşırıqdır. Müəllim şagirdlərə məsələnin şərtinin şəklini çəkməyi tapşırır. Klasterimiz məkan vizual intellektlə bağlıdır. Biz də variantlarda məkan vizual intellektə uyğun gələn variantı seçib götürməliyik. Müəllim şagirdlərə hekayə xəritəsi qurmağı tapşırır. Beyin xəritəsi məkan vizual intellektə aiddir. Amma hekayə xəritəsi verbal lingvistik intellektə. A verbal lingvistik olduğu üçün onu götürmədim. Müəllim şagirdlərə verilmiş problemin müxtəlif həlli yolunu tapmağı tapşırır. Bu da məntiqi riyazi intellektə uyğun gəldiyi üçün götürmədim. Müəllim şagirdlərə görülən işlərin gündəliyini yazmağı tapşırır. Gündəlik yazmaq da yenə verbal lingvistik intellektə aiddir deyə götürmədik. Müəllim şagirdlərə ekskursiyadan sonra mövzuyla bağlı esse yazmağı tapşırır. Esse yazmağı, ümumiyyətlə yazmağı sevənlər yenə verbal lingvistiklərdir. Müəllim şagirdlərə verilən informasiyanı xəyali olaraq canlandırmağı tapşırır. Bəli, bir şey xəyalımızda, zehnimizdə, beynimizdə təsəvvür edə bilmək, canlandırmaq məhz məkan vizual intellektin xüsusiyyətidir. Düzgün cavab E variantı. Sual işarəsinin yerinə uyğun gələn cavabı müəyyənləşdirək. Övladınız başqa uşaqlarla oynamağı sevirmi? Çətinliyə düşən dostuna məsləhət verə bilirmi? Üzlərinə baxmaqla dostlarının özlərini necə hiss etdiklərini anlayırmı? Dəyərli müəllimlər, bəli. Başqaları ilə ünsiyyətdə olmağı, əməkdaşlıq etməyi, oynamağı xoşlayan, yeri gələndə onlara məsləhətlər verən, köməklik göstərən, başqa insanların hazırda özünü necə hiss etməsi, yəni vəziyyəti necədir, bunları anlayan məhz şəxslər arası, yəni sosial bacarığı daha üstün olan zəkadır. Sual 5. Aşağıdakı hallar hansı intellekt növünün göstəriciləridir?
Uşaq televizorda reklam verilən kimi ayağa qalxıb dartınma hərəkətləri edir. Müəllim hekayə oxuyanda rollu oyun üçün həmişə bu şagirdi seçir. Dəyərli müəllimlər, bax rollu oyunda da biz müəyyən hərəkətdə oluruq. Yuxarıda da yazılıb ki, ayağa qalxıb dartınma hərəkətləri edir. Yəni hərəkətlər harda idi? Zəka növü olaraq bədən kinestetik intellektə aid idi. Sual 6. Boş xanaların yerinə uyğun gələn cavabları müəyyənləşdirək. Deməli burada 5 fikir verilib. Onlardan 2 dənəsi fərd daxili intellektə aiddir. Biz də həmin o 2 dənəni seçib götürməliyik. Tez-tez sakit bir guşəyə çəkilib tək qalmağı və yaxud da tək çalışmağı sevir. Bəli, fərd daxili intellekt daha çox özünə qapalı, daha çox təklikdə işləməyi sevənlərdir. Onda bir fərd daxiliyə aiddir. Komanda oyunları zamanı liderlik nümayiş etdirən şəxslər arası intellektdir. Təbiətdə tapdıqlarını yaxından incələməyi xoşlayanlar, təbiət sevənlər, naturalistlik intellektlilərdir. Yuxularını yadda saxlayaraq danışır. Ümumiyyətlə yaddaşı güclü olanlar, yaxşı yaddaşa, iti yaddaşa malik olanlar verbal lingvistik intellektli şəxslərdir. Özünün güclü və zəif tərəfləri haqqında düşünür. Bəli, bax bu həm də bizim metakognitiv biliyimizdir. Fərd daxili intellektin həqiqətən də metakognitiv biliyi də, özü haqqında, öz potensialı, zəif güclü tərəfi haqqında məlumatı da yaxşı inkişaf edir. Yəni bu barədə onlarda metakognitiv bilik yüksək olur. 5-i də götürürəm. 1, 5 oldu D variantı. Sual 7. Boş xanaya uyğun gələn cavabı müəyyən edib yazın. Övladınız hekayə danışmaqdansa şəkil çəkməyi sevirmi? Yeni məkana gedəndə tez bir zamanda ora uyğunlaşabilirmi? Əşyaları hissələrə ayırıb sonra yenidən bir araya gətirməyə çalışırmı? Baxın müəllimlər, şəkil çəkməyi sevənlər, rənglərlə işləməyi sevənlər, hər hansı bir məkana tez uyğunlaşanlar, əşyaları hissələrə ayırıb vizual olaraq, yəni bunu təsəvvür edib yenidən bir yerə toplayanlar. Bunlar hamısı məkan vizual intellektli şəxslərdir. Biraz boğazım şişib müəllimlər, ona görə belə danışıram. Biraz üzüllü hesab edin. 8. Musiqi ritmli zəkası güclü olan şagirdlər mahnı oxumağı sevirlər, ritm tutmağı sevirlər. Başqa nəyi sevirlər? Onlar həm də dinləməyi də sevirlər. Toxunmağı sevən bədən kinestetik, qaçmağı sevən bədən kinestetik, kitab oxumağı sevən verbal lingvistik, şahmat oynamağı sevən isə məntiqi riyazi intellektdir. 9. Cədvələ əsasən uyğunluğu müəyyənləşdirək. Məntiqi riyazi zəkası inkişaf etmiş şagirdlər üçün Sokrat dialoqu üsulundan tədrisdə istifadə olunması daha yaxşı nəticə verər. Bəli, bu doğrudur. Ümumiyyətlə, vəsaitinizdə də hər bir intellektin istifadə olunan biləcək iş üsulları verilib. Elə burada da Sokrat dialoqudur, məntiqi riyazidə də qeyd olunub. Məntiqi riyazi zəkası inkişaf etmiş şagirdlər üçün balıq ovu iş üsulundan tədrisdə istifadə daha yaxşı nəticə verər. Bu yanlışdır, çünki balıq ovu verbal lingvistik intellekti inkişaf etdirmək üçün bizə təqdim olunan üsullardan idi. Düzdür, məkan, daha doğrusu məntiqi riyazini yox. Ona görə yanlış fikirdir. Məntiqi riyazi zəkası inkişaf etmiş uşaqlar üçün məntiq oyunlarından istifadə yaxşı nəticə verir. Bu doğrudur. Sosial yığıncaqların təşkili daha yaxşı nəticə verər şəxslər arası zəka üçün, məntiqi riyazi üçün yox. Bu da yanlışdır. Doğruda doğru 1, yanlışda yanlış 4. Cavab C variantı 1, 4. Sual 10. Bir sual işarəsinin yerinə uyğun gələn cavabı müəyyənləşdirin. Aydın hər həftə sonu meşə gəzintilərində iştirak edir. Əli ətraf mühitin qorunması ilə bağlı bir neçə cəmiyyətin üzvüdür. Baxın, meşə gəzintiləri, ətraf mühiti qorumaq. Biz burada təbiət sevərlik gördük. Təbiət sevərlik hansı zəka növündədir müəllimlər? Bəli, bu naturalistikdir. Gəlin baxaq cavab variantlarımıza.
Naturalist seçə məhz E variantındadır. Baxaq sual 11-ə. Klasteri tamamlayaq. Şəxslər arası intellektə malik şagirdlərin sevdiyi məşğuliyyətdir qrup oyunlarına qatılmaq. Başqa sevdiyi məşğuliyyəti isə biz tapıb yazmalıyıq. Video slaytlardan, yəni vizual görüntülərdən istifadə məkan vizual intellektin sevdiyi fəaliyyətdir. Şəkilli kitablarda həmçinin. İncəsənət muzeylərinə getmək, canlı yüşələrin qurulmasında aktiv iştirak etmək. Bax, bu muzeylər bəzən müəllimləri çaşdırır. Müəllimlər, yadınızda qalsın, incəsənət muzeylərinə getməyi xoşlayan məkan vizual intellektdir. Amma planetari, elmi muzeylərə getməyi xoşlayanlar məntiqi riyazi intellektdir. Canlı guşələrin qurulmasında aktiv iştirak edənlər də canlı guşə deyilir, naturalistik intellektdir. Deməli, şəxslər arasında sevdiyi digər bir fəaliyyət isə sosial yığıncaqlarda həvəslə iştirak etməsidir. 12. Sual işarəsinin yerinə uyğun gələn cavabı müəyyənləşdirək. Təbiətdə gəzintilər, pəncərə, daim uşaq pəncərədən çölə baxır, bitkilərlə öyrənmə, bitkilər daha canlılardır. Deməli, bu naturalistikdir. Çünki təbiət sevərdir. C variantı. Sual 13. Boş xanalara uyğun gələn cavabı seçək. Deməli, bizə verilən 5 dənə üsuldan, fəaliyyətdən 2 dənəsi bədən şey estetik intellektə aiddir. Biz də 2 dənəsini tapmalıyıq. Kontekst musiqi, musiqi ritimli intellekt. Bədən cavabı bəli, bədən şey estetik intellektdə yerinə yetirə biləcəyimiz fəaliyyətdir. Korporativ qruplar, şəxslər arası intellekt. Sinif teatrı, ya orada artıq drollu oyunlar var axı, hərəkət var, kinestetika var. Bədən kinestetiki sevdiyi məşğuliyyətdir. Pəncərə isə naturalistik. 2-4 B variantı. Boş xanaya uyğun gələn cavabı müəyyən edib yazaq. Layihə üzərində iş, rollu oyunlar üçün kartlar, stol üstü oyunlar. Bunları nə götürək müəllimlər? Bəli, bunlar məhz şəxslər arası zəkanın xüsusiyyətləridir. Bəziləri çaşıb bədən kinestetik zəka götürür. Bax, indi mən sizə izah eləyirəm. Bax, layihə birlikdə yerinə yetirilir. Komanda şəklində yerinə yetirilir. Düzdür? Birlikdə işləyirlərsə, deməli, sosiallığı sevirlər şəxslər arası. Rollu oyun özü, bax, bura qədər. Rollu oyun özü bədən kinestetikdir. Amma rollu oyunlar üçün kart varsa, kart. Kart o deməkdir ki, mən bu bir kartı seçəcəm, görüm hansı rolu ifa edirəm. Başqası başqa kartı seçəcək, görüm hansı rol düşdü ona. Yəni kart varsa seçim var. Seçim varsa bunların birlikdə o rolu ifa etməsi var. Yəni burada əməkdaşlıq var. Bir nəfərin rolu ifa etməsindən söhbət getmir. Ona görə bunu şəxslər arası götürürük, tamam mı? Stolüstü oyunlar. Stolüstü oyunlardakı tenisdir misal üçün. Görürsünüz iki nəfər oynayır da, yəni bunları tək bir adam oynamır axı. Ona görə də bu da sosiallığı sevən şəxslər arasına aid götürülür. Şagird özünü yoxlama materiallarından istifadəyə üstünlük verir. Şagird daim öz nailiyyətlərini izləmək üçün şəxsi jurnal tutur. Verilən hökmlərə əsasən hansı nəticəyə gəlmək olar? Dəyərli müəllimlər, ümumiyyətlə, özü-özünü qiymətləndirmə, özünü yoxlama, öz nailiyyətini izləmə, metakognitiv biliyinin yüksək olması, özünü refleksiya etmə, öz ifadələri görürüksə, deməli bu şəxs özünə qapalı hesab etdiyimiz fərd daxili zəkaya malikdir. C variantı. Sual 16. Şagird dərs zamanı təbiətlə bağlı çəkəcəyi rəsmi çəkməmişdən əvvəl onun vacib elementlərini təsəvvüründə canlandırır. Şagird çox növlü zəka nəzəriyyəsinə görə hansı intellektə sahibdir? Bunu az öncə də qeyd etdik ki, bir şey gözümüzün qabağında, təsəvvürümüzdə canlandırmaq məkan vizual intellektin göstəricisidir. Ümumiyyətlə bu vizuallaşdırma bacarığımızdır bizim. 17. Maşallah, nə uzun testdir bu. Gardnerin çox növlü zəka nəzəriyyəsinə əsasən aşağıdakı fəaliyyətlərə uyğun zəka növünü müəyyən edin. Müəllim dərs zamanı səssiz oxu strategiyasından
istifadə edir. Ümumiyyətlə, fərqi yoxdur. Səsli oxu, səssiz oxu. Bu oxumağı sevənlər kimlərdir? Verballardır da. Deməli, bu verbal lingvistik zəkadır. Yazıram bu. Müəllim sinifdə tənqidi təfəkkürü inkişaf etdirmək üçün Sokrat dialoqundan istifadə edir. Bu da hansı zəkaya aid hesab olunur? Məntiqi riyazi. Bəli. B. Müəllim şagirdlərə öyrənilən mövzunun izahını təsvirlərlə çatdırır. Təsvir burada bilirsiniz nə deməkdir? Yəni şəkillərlə. Öyrənilən mövzunun izahını onlara şəkillərlə, təsvirlərlə çatdırır. Şəkillər, təsvirlər, məkan vizual intellekti, bəli. Müəllim riyazi terminləri şagirdlərə öyrətmək üçün rollu oyun strategiyasından istifadə edir. Nə götürək bunu? Bəli, bədən kinestetik. Rollu oyun. Rollu oyun, bədən kinestetik. Yenə deyirəm, amma rollu oyunlar üçün kartlar, kart varsa şəxslər arasında. D, B, A, C. Cavab olacaq B variantı. 18. Müəllim şagirdləri qayçı, yapışqan və sair ləvazimatlarla təmin edib, onlara şəkilli təlimatdan istifadə edərək kağızdan heyvan fiqurları hazırlamağı tapşırır. Özü də onlara prosesdə yaxından kömək edir. Bu fəaliyyət hansı zəka növünə sahib şagirdlərin marağını cəlb edə bilər? Dəyərli müəllimlər, baxın, qayçı, yapışqan, nəyisə bir-birinə yapışdıracaqlar, kəsəcəklər, fiqur hazırlayacaqlar. Burada, yəni biz bir hərəkət kinestetika görürük də. Deməli, burada bədən kinestetiklər, hələ praktiki iş, ümumiyyətlə, bədən kinestetikin sevdiği fəaliyyətdir. Yəni, onlar maraqla, sevə-sevə burada iştirak edəcəklər. Aşağıdakı fəaliyyət hansı zəka növünə sahib şagirdlərin marağını cəlb edə bilər? Müəllim şagirdlərə tapşırır ki, cütlərlə işləyib, baharla bağlı söz və ifadələri dəftərlərinə yazsınlar. Sonra isə şagirdlərə sinkvein yazmağı öyrədir və birlikdə bunu təcrübədən keçirdirlər. Aha, elə bura gedəlimiş şərtimiz. Biləndə baxaq. Deməli, cütlərlə işləyib, baharla bağlı söz və ifadələri dəftərlərinə yazsınlar. Sonra isə sinkveyi yazmağı öyrədir. Birlikdə bunu təcrübədən keçirdilər. Bir şey qeyd edim ki, ötən il, 2022-ci ildə, bax bu testin oxşarı imtahana düşdü. Özü də bir yox, bir neçə seansda bunu işə qəbulda imtahana vermişdilər. Orada söhbət yenə də sinkveyi ilə gedirdi. Qeyd olunmuşdu ki, sinkveyi tətbiq edirik. Bu hansı intellektin sevdiği fəaliyyətdir? Dəyərli müəllimlər, sinkveyin nədir? Sinkveyin az sözlə əsas fikrin lakonik ifadə olunmasıdır. Bəyəm hər adam lakonik ifadə edə bilirmi fikrini? Xeyr. Kimlər ifadə edə bilir? Yaxşı nitq olanlar, nitq bacarıqları, ünsiyyət bacarıqları, danışıqları, kommunikasiyası yüksək olanlar bunu yerinə yetirə bilir. Ümumiyyətlə bir şey qeyd edin. Yəni ola bilər burada cüt sizi çaşdırar, deyərsiniz, sosial bacarıqdır, yaxud başqa yerə yönələrsiniz. Amma sinkfein məhz söz üsuludur. Sözü sevənlər, sözlərdən nitqində daim əsaslı şəkildə istifadə edənlər, lakonik danışıq tərzinə sahib olanlar, bunlar verbal lingvistik intellektlərdir. Yadınızda qalsın. Bax, qəbulun sualıdır. Ola bilsin ki, elə bu ildə gətirib salsınlar. Verbal lingvistik, sinkvein. Harda gördünüzsə verbal lingvistik. Tamam mı? Fövqəladə hadisələr zamanı ilkin yardım göstərin tapşırığı əsasən hansı zəka növünə sahib şagirdlər üçün daha da maraqlı olar? Baxın, yardım göstərmək, yəni özündə bir hərəkəti ehtiva eləyir. Bu, bədən kinestetik intellektin sevdiyi fəaliyyətdir. Amma başqasına yardım etmək, həmçinin də
bir empatiya qurmaqdır da. Yəni onun yerində özümüzü qoyaq, ona köməkdə, ona yardım edə. Bəyəm hər adam yardım eləyir? Yox. Kimlər ki başqasını başa düşür, empatiya qura bilir, onlar yardım eləyir. Həm də şəxslər arası. Deməli, ilkin yardım göstərəcək deyə hərəkət var, bədən kinestetik. Amma başqasına yardım etmək hissi var deyə şəxslər arası C variantı. 21. Baxdığınız film qəhrəmanlarının nümunəsində vacib mənəvi keyfiyyətləri izah edin tapşırığı hansı zəka növünə sahib uşaqları üçün daha da maraqlı olar? Ümumiyyətlə, bir şeyi izah etmək, deyir ki, mənəvi keyfiyyətlərini izah edin. Bu izah etmək üçün yenə də biz danışırıq. Danışmağı sevənlər, sözləri sevənlər, şərh etməyi sevənlər, verbal lingvistik xarakterlilərdir, zəka növlülərdir. 22. Valideyn sorğu zamanı aşağıdakı sualların əksəriyyətinə müsbət cavab verərsə, övladında hansı zəka növü dominantlıq təşkil edər? Dominantlıq deyəcəksə, müəllim nədir? Üstünlük. Yəni, hansı zəka növü üstündür? Əgər verilən sualların çoxsuna bəli, bəli, bəli desə, deməli, onun övladında hansı zəka üstündür? Dostları ilə ünsiyyətdən məmnundur mu? Üzlərinə baxanda yoldaşlarının əhvalını anlayır mı? Çətinliyə düşən dostuna məsləhət verə bilir mi? Digərlərinə empatiya hissi ilə yanaşır mı? Görür ki, başqalarına qarşı münasibət burada bir sosial bacarıqlar üstünlüyü təşkil edir. Sosial bacarıqları yüksək olanlar kimlərdir? Şəxslər arası intellektlərdir. Bəli. 23. Valideyn sorğu zamanı aşağıdakı sualların əksəriyyətinə müsbət cavab verərsə, övladında hansı intellekt növü dominantlıq, yəni üstünlük təşkil edir? Övladınız tez-tez sakit bir guşəyə çəkilib tək qalmağı sevirmi? Onun üçün xüsusi məna daşıyan əşyaları toplamağı sevirmi? Haqqında çox az danışdıq, lakin çox sevdiyi bir məşğuliyyəti varmı? Güclü və zəif tərəfindən xəbərdardır mı? Bu haqqında danışabilir. Baxın, əgər bunlara müsbət cavablar verilsə, deməli o uşağın fərdaxili intellektinin yüksək olmasını müşahidə edirik. Niyə? Az danışır, amma məşğuliyyəti var. Metakognitiv biliyi var, güclü zəif tərəf haqqında xəbərdardır. Sakitcə bir guşəyə çəkilib tək qalmağı xoşlayır. Bunların hamısı məhz fərdaxili intellektin göstəricisidir. Qanuna uyğunluğu müəyyənləşdirib, valideyn üçün çoxnövlü zəka barədə sorğunu tamamlayaq. Övladınız xırda həşəratları, gülləri, daşları sevirmi? Təbiətdə tapdıqlarını yaxından incələməyi xoşlayırmı? Ay və ya qabarma çəkilmə kimi təbii hadisələri müşahidə edib onların izahına qulaq asmağı sevirmi? Dəyərli müəllimlər, görür ki, bu uşaq əgər yəni bunlara valideyn müsbət cavab versə, naturalistik intellektli şagirddir. Biz də cavab variantlarında naturalistikliyi tapmalıyıq. Yuxularını yadda saxlayıb danışmaq, bunu bayaq da dedim, yaddaşı iti olanlar verbal lingvistiklərdir. Hər hansı bir canlı ilə maraqlanıb, onun barəsində hər şeyi öyrənmək istəyir. Bəli, canlıları sevən yenə də təbiəti sevənlərdir, naturalistikdir. Beyni götürə bilərəm. Musiqi alətində çalmağı xoşlayan musiqi ritmli intellekt. Komanda oyunları zamanı liderlik nümayiş etdirməyi sevən şəxslər arası intellektdir. Müstəqillik hissi güclü iradəyə malikdirmi? Bu da fərdaxili intellektin xüsusiyyətidir. Yəni o daha çox müstəqil, tək olmağı xoşlayır. Şagird erkən yaşlarından rəssamlığa maraq göstərmiş, çəkdiyi rəsm əsərləri sərgilərdə nümayiş olunaraq mükafatlar qazanmışdır. Müəllimi onun bir gün dünya şöhrətli rəssam olacağına əmindir. Deməli, hansı zəka növü həmin uşaqda yaxşı inkişaf edib? Dəyərli müəllimlər, rəsm çəkməyi xoşlayanlar, rənglərlə işləməyi xoşlayanlar, şəkilləri xoşlayanlar, bunlar hamısı məkan vizual zəkanın xüsusiyyətləridir. Şagird zəngin təsəvvürü və söz ehtiyatı ilə seçilir. O, maraqlı nağılları yazmağa, müxtəlif səhnələrə şəkillər çəkməyi çox sevir. Gardnerin çoxnövlü zəka nəzəriyyəsinə görə hansı intellekti daha güclüdür? Hansı intellekti daha güclüdür? Baxın,
Burada yazıb ki, şəkillər çəkməyi sevir. Şəkillər çəkməyi sevmək az öncə də dedik ki, məkan vizual intellektin sevdiyi fəaliyyətdir. Amma eyni zamanda da nağıllar yazır. Yazmağı sevənlər də kimlərdir? Verbal lingvistik intellektlər. Deməli, həm verbal lingvistiki, həm məkan vizualı daha da yüksəkdir. E variantı. 27. Əgər şagird dərs zamanı durmadan əlindəki qələmi ritmik şəkildə masaya vurursa, bu onda hansı intellektin yaxşı inkişaf etməsindən xəbər verir. Bir şey yadınızda saxlayın. Bax, burada masaya ritmik vurmaqdan söhbət gedir. Misal üçün, vurur qələmi bir mahnı ifadə edir ondan. Baxın bu şəkildə. Yəni ki, nəsə ondan bir musiqinin bir parçasını çalmağa, ifa etməyə çalışır. Bu musiqi duyumu var da, ritmləri başa düşüb, ritmi duyur ki, belə də edir. Musiqi duyumlu, musiqi ritimli intellektdir. Cavab D variantı. İndi burada bir şey var. Əgər ritmik verilməsəydi, yəni yazılsaydı ki, şagird dərs zamanı durmadan əlindəki qələmi masaya vurur, onda bunu siz musiqi ritimli götürməyəcəkdiniz. Onda bunu siz bədən kinestetik intellekt götürəcəkdiniz ki, hə, bu kinestetik adada da hərəkətdədir. Amma burada musiqi duyumu var deyə, ritmlə vurur deyə musiqi ritimli götürdünüz. 28. Müəllim sinifdə istifadə etdiyi strategiya şagirdlərdən oxuduqları hikayə ilə bağlı fərdi şəkildə qeydlər aparmağı, sonra isə lövhədə verilən müzakirə xəritəsini bütün siniflə birlikdə tamamlamağı tələb edir. Bir hansı zəkaya aid olan şagirdlər üçün daha çox uyğundur? Verbal lingvistik. Niyə görə? Burada qeyd edilən bu strategiya var ha, ki, hikayə ilə bağlı fərdi qeydlər aparıb lövhədə müzakirə xəritəsində sizinlə bir yerdə bu tamamlayırlar. Verbal lingvistikin ki, üsulları təqdim olunmuşdu bizə. Baxın, orada hikayə xəritəsindən söhbət gedir. Məhz həmin o hekayə xəritəsi, hekayə ağacının təşkil edilmə, keçirilmə ardıcıllığını biz burada görürük. Yəni burada qeyd edilən hamısı hekayə xəritəsi, hekayə ağacının keçirilməsindən xəbər verir. O da verbal lingvistikin özünə məxsus üsullarındandır. Müəllimin sinifdə istifadə etdiyi strategiya şagirdlərdən yeni keçilən mövzunun əsas açar ideyasının eskizini çəkməyi tələb edir. Bax, bu da imtahana düşmüş sualdır, baza sualıdır. Eskizdir, qrafikdir, şəkillərdir. Bunlarla işləməyi sevənlər məkan vizual intellektli şəxslərdir. 30. Müəllimin sinifdə istifadə etdiyi strategiya şagirdlərdən keçilən materialı kontekst daxilində tamaşa halında səhnələşdirməyi tələb edir. Bu üsul hansı növ zəkaya sahib uşaqlar üçün daha da uyğundur? Dəyərli müəllimlər, baxın, yəni tamaşa halında səhnələşdirilirlərsə, deməli rollu oyunlar ifa olunacaq və bu da kinestetik olduğu üçün bədən kinestetik intellektə uyğun götürülür. Cədvələ əsasən uyğunluğu müəyyənləşdirir. Bax, burada artıq uyğunluq istənilir. Doğrudakı doğrular, yanlışdakı yanlışlar. Problemlərini həll edərkən daima əsaslı mühakiməyə əsaslanan, gününü sistemli şəkildə planlaşdıran insanlar məntiqi riyazi təfəkkürə malik insanlardır. Bax, bu düzdür. Yarpaq və balıq qulağı kolleksiyası olan şəxslər naturalist intellektə sahib insanlardır. Yarpaq da təbiət elementidir, balıq qulağı da təbiətin elementidir. Təbiət sevənlər bəli naturalistiklərdir. Bu da doğrudur. Məktəblər arası olimpiyadada birinci yerə layiq görülən şahmatçı, ümumiyyətlə şahmatdır, məntiqi oyunlardır, məntiq tələb edən oyunlardır. Bunlar məntiqi riyazi intellektə aiddir. Məktəb heyətində öz siniflərinə ayrılan sahədə bitkilər yaradan heyətində, əslində yaxşı oxunmur prosta. Məktəb heyətində öz siniflərinə ayrılan sahədə bitkilər yaradan uşaq naturalistik intellektə sahibdir. Bu da düzdür. Yanlış fikir yoxdur. Dörd fikrin dördü də düzdür. Doğrudakı doğrular olacaq. 1, 2. Yanlışda isə yanlışımız yoxdur. 32. Sual işarəsinin yerinə nə yazılmalıdır? Şagird gələcək karyerası barədə düşünür. Şagird öyrənmə zamanı uyğun strategiya müəyyənləşdirir. Baxın, strategiyası olan
gələcək planı olan, rejimi olan, metakognitiv biliyi yüksək olan zəka növü fərdaxilidir. Baxmayın ki, başqalarına o qədər də qaynayıb qarışmır, tək qalır. Tək qalsa da güclü bir strateji qurur. Müəllim mövzuları izah edərkən həm lövhədə çəkməyə, həm nəqletmə bacarıqlarından istifadə etməyə çalışır. O bu formada hansı intellekt növünə sahib şagirdlər üçün bunu nəzərə alır? Dəyərli müəllimlər, baxın, lövhədə həm çəkir. Çəkirsə nə çəkir? Şəkil çəkir, qrafik çəkir, eskiz çəkir, nəsə çəkir. Çəkirsə məkan vizual intellektə uyğun olan bir fəaliyyəti yerinə yetirir. Həm də nəqletmə nədir? Nəqletmə. Deyirsiz, müəllim, nəqletmə nədir? Danışır da izah edir. Nəqledir, izah edir qarşı tərəfə. Bu da verbal lingvistikin xoşuna gəlir. Məkan vizual, verbal lingvistik. Uyğunluğu tapaq. Deməli, burada bu intellektə sahib insanlar obyekt, forma, rəng teksturaları bir-birindən asanlıqla fərqləndirirlər. Ümumiyyətlə, rəng gördünüzsə, bilin ki, rəngi, lap ofisləri bilmirsə, obyektiv formanı bilmirsə, tekstura bir şeyin bəzəyidir də, naxış, naxış. Naxışları, rəngləri fərqləndirənlər. Bu, məkan vizual intellektə aiddir. A variantını birə yazdım. Bu intellektə sahib insanlar sistemləşməyə can atır, abstrakt məlumatlarla zehni əməliyyatlar apara bilirlər. Bax, məntiqi riyazidir bu. B-ni yazdım 3-ə. Ümumiyyətlə, sistemləşmə məntiqi riyaziyə aid bir xüsusiyyətdir. Qeyd edə bilərsiniz sözünüzdə. Güclü fiziki koordinasiyası ilə digər intellektə sahib insanlardan fərqlənir. Fiziki koordinasiya nədir? Yəni, fiziki görünüşü, bədən görünüşü. Bu da müəyyən bir idman hərəkətləri ilə əldə oluna biləcək koordinasiyadır. Bu, idmanı edənlər, bədən quruluşuna malik olanlar da hərəkətli şəxslərdir təbii ki. Bədən kinestetikçi. 1A, 2C, 3B. Sual 35. Klasteri tamamlayaq. Qrup şəklində oyunlar, sosial toplantılar, klubların təşkili. Baxın, bu klublarda uşaqlar bir yerə yığılırlar, sosial toplantıda da bir yerə yığılırlar. Qrup şəklində oynayırlarsa yenə bir yerdədirlər. Bir yerdədirlərsə sosial bacarıqları yüksəkdir. Sosial bacarıqları yüksəkdirsə şəxslər arası intellektlər də yüksəkdir deməkdir. 36. Düzgün cavabı seçək. Layihə çərçivəsində şagird özünün dəyərləri haqqında təqdimat hazırlayır. Hə, bax bu şagirdin biz intellekti haqqında nə deyə bilərik? Özünün dəyərləri haqqında təqdimat hazırlayır. Özü haqqında. Özü haqqında yazırsa, deməli özü haqqında məlumata sahibdir deməkdir. Metakognitiv biliyi güclü inkişaf edib deməkdir. Biz bunu nə götürək? Bunu fərdaxili intellekt götürək, bəli. İkidə özləri veriblər ki, şagird nitq qabiliyyətini inkişaf etdirirsə, verbal lingvistikdir, məlum məsələdir. Layihə şagirdlərdə sosial bacarıqları inkişaf etdirməyi təmin edir. Sosial bacarıqlar dedikdə ağlımıza ilk nə gəlir? Şəxslər arası zəka. Deməli, bu da şəxslər arası zəkanı özündə əks etdirir. Deməli, 1-ə fərd daxili seçdik, 3-ə şəxslər arası seçdik. Cavab oldu A variantı. 37. Bu intellektə sahib uşaqlar üz ifadəsini, səs tembrini, səs tonunu, jestlərini inceliklərinə qədər hiss edirlər. Eyniylə bu siqnallara qarşı da həssas olurlar. Söhbət hansı intellektdən gedir? Dəyərli müəllimlər, başqalarının üz ifadəsi, başqasının səs tonu, səs tembrindən, yaxud da ki, jestlərindən tez biz hiss ediriksə, o hazırda necə hiss edir özünü, hansı vəziyyətdədir, insanlardan yaxşı başımız çıxır. Yəni, bu şəxslər arası intellekti insanları dərindən analiz etməyi bilirlər. Sosial bacarıqları yüksəkdir. Sual işarəsinin yerinə hansı yazılmalıdır? Erkən yaşlarından yüksək səviyyəli düşüncələri ilə fərqlənirlər. Öz hisslərini anlayıb idarə edə bilirlər. Bu intellektə sahib insanların mərkəzində özünə kənardan baxmaq,
Öz hayatı hakkında düşünebilme imkanı yaradan ferdi refleksiya bacarıkları durur. Bak, ferdi bacarıklar, öz hisleri, özüne kenardan bakmak, öz hayatı. Ben size qeyd etmişim, bu öz ifadeleri çoxluq təşkil edirsə, deməli bu elə özü ilə tək başına qalıb bu cür işləməyi sevən fərd daxili intellektdir. 39. Necə xoşa gəlməyin yollarını bilir, öz istedadlarından məharətlə istifadə edə bilirlər. İnsanları asanlıqla anlaya bilirlər, əhvallarını sürətlə dəyişib idarə edə bilirlər. Söhbət hansı intellektdən gedir? Bəli, şəxslərsiz intellektdən. Sosial bacarıqları olmasa, insanlarla ünsiyyətdə olmasa, bütün bunları da edə bilməzdi. 40. İçəri şəhərə təşkil edilən gəzinti zamanı bəzi şagirdlər Şirvanşahlar sarayına, Qız Qalasına baxmaq üçün tələsərkən, bəzi şagirdlər kitab sərgisindəki kitablara baxırdılar. Birinci və ikinci qrup şagirdlərin hansı intellektə sahib olduğunu müəyyənləşdirin. Baxın, Şirvanşahlar sarayına, Qız Qalasına, bu cür incəsənət nümunələrinə baxmağı sevənlər məhz məkan vizual intellektlilərdir. Görəcək orada müəyyən özünə uyğun şeyləri. Amma kitab oxumağı sevənləri isə kitab sərgisinə tələsənlər, kitab oxumağı sevənlərdir. Bu da verbal lingvistiklilərdir. Məkan vizual, verbal lingvistik. B variantı. 41. Şagirdin hazırladığı layihə üzrə müəllim könüllü olanları sahibsiz itlərə qayğı mərkəzinə apardı. Burada hansı intellektə uyğun olanlar könüllü şəkildə iştirak edəcəklər? Dəyərli müəllimlər, sahibsiz itlərə qayğı mərkəzi, yəni itlərdən xoşu gələn, ümumiyyətlə canlılara qarşı həssas olanlar naturalistik intellektlilərdir və sırf naturalistik intellektdə yüksək olanlar könüllü olaraq bu layihədə iştirak eləyəcək. Cavab E variantı. Sual şərisinin yerinə nə yazılmalıdır? Şagird təşəbbüs göstərərək bayramda qocalar evinə səfər təşkil edir. Qrup işləri zamanı aktivlik göstərir. Tapşırıqları digər yoldaşları arasında bölür. Sual işarəsinin yerinə hansı intellekti götürə bilərik? Baxın, qocalar evinə səfər təşkil edir. Çünki insanlarla, qocalarla, yaşlılarla birlikdə olmağı, sosiallaşmağı sevən bir şəxsdir. Qrup işində aktivlik göstərir. Çünki sosial bacarıqları, əməkdaşlıq bacarıqları yüksək səviyyədədir. Digər yoldaşları ilə tapşırıqlarını bölüşür, yenə də sosiallığı yüksək səviyyədədir. Bu məhz şəxslər arası intellektdir. 43. Sual işarəsinin yerinə hansılar yazılmalıdır? Təsvir və şəkillərlə işləyir, bunu özləri yazıblar, məkan vizual. Birinci sual işarəsinin yerində hansı intellekt var, onu yazmalıyıq. Toxunmaqla öyrənir, aha, bu hansı intellektdir? Bədən üçün estetik. İkincidə isə fərd daxili yazılıb, indi fərd daxili uyğun olan nə variant varsa onu götürməliyəm. Onun üçün variantlara baxmalıyam. Dedim ki, burada olacaq bədən kinestetik. Yəni məntiqi riyazi yox, naturalistik yox. Sonra verbal lingvistik yox, məntiqi riyazi yox, bədən kinestetik. Burada da fərd daxili uyğun olanı seçməliydim. Öz hissləri, məqsədləri, ehtiyaclarına əsasən davranır. Bəli, yenə də öz. Mərkəzdə özünün olması bu fərd daxilidir. Cavab C variantı uyğun gəlir. 44. Sual işarəsinin yerinə hansı cavab yazılmalıdır? Mövcud şəraiti və insanları təhlil etməyi sevir. Əlaqəli suallar verməyi sevir. Digərlərinin gözdən qaçırdığı xüsusiyyətləri görməyi bacarır. Deyir, burada sual işarəsinin yerinə nə yazılmalıdır? İndi mən sizə deyəcəm, siz biləcəksiniz. Təhlil etmək hansı intellektə aiddir? Məntiqi riyazi intellektə. Əlaqələndirmə aparmaq, yəni məntiqlə, biri var əlaqəsiz, dəxilsiz suallar verim, biri var məntiqlə əlaqəli suallar verim də. Məntiqi riyazi. Gözdən qaçan şeyləri görmək. Məntiqi riyazi. Burada nə olacaq cavab? Məntiqi riyazi intellekt olacaq, bəli. Ardıcıllığı tamamlayaq. Özünü aydın izah edir. Sözlər vasitəsilə düşünür. Formal çıxışlar edir. Bax, izah edir. Sözlər
Sıxışlar. Deməli, söhbət hansı intellektdən gedir? Təbii ki, verbal lingvistik. Biz də cavabdan yer götürməliyik verbal lingvistikə aid olan variant. Yaradıcı yazılar yazır, yazmağı sevən verbal lingvistikdir. Mimika, jestikulyasiya bədən kinestetikə aiddir. Forma, rəng modelləri fərqləndirmə, məkan vizuala aiddir. Ətraf aləm və onun fenomenləri ilə ünsiyyətdə olmaq, yəni onun elementləri ilə naturalistik. Əlləri ilə nəyisə düzəltməyi xoşlayır, bədən kinestetik. Deməli, verbal lingvistik oldu harda? A variantında, çünki yazmağı sevirlər. Yanlış olanları seçək. Məntiqi riyazi intellektə sahib insanlar təcrübələr aparmağı, tapmacaları, məsələlər həll etməyi sevirlər. Bu düzdür. Fərddaxili intellektə sahib insanlar həyati bacarıqları öyrənməyi sevirlər. Bu səhvdir. Həyati bacarıqların içində sosiallıq da var, liderlik də var. Fərddaxili intellekt əksinə bunlardan qaçır. Şəxslər arası intellektə sahib insanlar, bəli, komanda ilə işləməyi sevirlər. Naturalistik deyir, intellektə sahib insanlar digər insanların ünsiyyəti sevirlər. Bax, bu da yanlışdır. Naturalistiklər təbiətlə bir yerdə olmağı sevirlər. Amma şəxslər arası olanlar digər insanlarla ünsiyyəti sevirlər. Yanlış oldu 2 ilə 4 cavab E variantı. 47. Klasteri tamamlayaq. İntellekt növlərindən biridir. Metakognitiv bilikləri inkişaf etmiş olur. Metakognitiv bilik inkişaf edibsə, bu hansı intellektdir? Fərddaxili intellektdir. Deməli, biz də cavabını götürməliyik fərddaxili uyğun olanı. Fərd özü haqqında təsəvvürə malikdir. Bəli. Bax, bu fərddaxiliyə aiddir. Şəxslərarası işarələri anlayır, bu işarələrə müvafiq reaksiyalar verir. Bu elə şəxslərarasıdır. Əl işləri hazırlayıb onları dəyişdirir. Bədən kinestetikdir. Başqalarını inandırır, başqalarını manipulyasiya edir. Şəxslərarasıdır. Əgər yazılsa ki, nitqindən istifadə edərək manipulyasiya edir, inandırır, onda bunu verbal götürərdiniz. Məkanın istiqamətini bilir, məkan vizual. Deməli, fərddaxili olduğu A variantı. 48. Tapşırıq. Verilmiş məlumatlar əsasında statistik cədvəl hazırlayın. Görək hansı intellektə uyğundur? Ümumiyyətlə, statistika biri var sadəcə cədvəl hazırlamaq, qrafik və s. biri var statistik cədvəl. Statistik cədvəl bilirsiniz nədir? Hesabatlar olur. Mədaxil nə qədər olub, məxaric nə qədər olub, yaxud da ötən il bu ilkinə nisbətən nə vəziyyətdə olub, ötən ay bu ilkinə, bu aykinə nisbətən necə olub, yəni statistikanı çıxartmaqdır da. Bunu eləyən insan hesablamalar yerinə yetirməyi bacarmalıdır, məntiqi güclü olmalıdır. Bəli, bu məntiqi riyazi intellektə aid olan bir fəaliyyətdir. Şagirdin interaktiv formada qurulan dərslərdə daha çox fəallıq göstərdiyi müşahidə olunur. Bunu nə götürək? Şəxslər arası. İnteraktiv dərslərdə əməkdaşlıq ön plandadır axı. Şəxslər arası da əməkdaşlığı sevir. Müəllim dərs prosesində tapmacalardan, rəqəmli oyunlardan istifadə edir. Bunu nə götürək? Məntiqi riyazi. Bəli, çünki tapmacanı məntiqlə tapıb cavabını söyləyir. Rəqəmli oyunlardır. Rəqəmi sevənlərdir, məntiqi sevənlərdir. Məntiqi riyaziyə götürdüm bunu. Çox eybəcər bir oxşarəsi çəkdim. Müəllimin tapşırıqlarını tək başına yerinə yetirməyə çalışır. Tək başına işləyirsə fərdi işləyir. Bu da fərddaxilidir. Cavab oldu deməli. 1, B, 2, A, 3, C. C variantı. 50. Klasteri tamamlayaq. İntellekt növlərindən biridir. Müəllimin tapşırığını qrup şəklində yerinə yetirməyi xoşlayır. Əziz müəllimlər, deməli bu hansı intellektdir? Bəli, bu şəxslər arası intellektdir ki, qrupla işləməyi sevir. Biz də cavabını götürməliyik şəxslər arası. İndi baxaq. Bu intellekt sahibləri müəllimin təbiətdə apardığı dərsi çox xoşlayır. Naturalistik. Deyir, ən çox sevdiyi dərs materialı kitab, audio kitab, səs yazma vasitələridir. Bu nə olacaq? Kitab, audio kitab, səs yazma vasitələri. Verbal lingvistikdir, bəli.
Bu intellekt sahiplerinin en çok sevdiği ders lavazimatı kalkulyatırdı. Dəqiq fənlərin tədqiqi üçün lazım olan avadanlıqlardır. Kalkulyator hesablamaq, məntiqi riyazidir. Ən çox sevdiyi dərs ləvazimatı xəritə, konstruksiyadır. Bax, xəritələrdən, konstruksiyalardan daha çox istifadəyə üstünlük verənlər kimlərdir? Siz söyləyin, sonra mən söyləyim. Bəli, bax, xəritələrdir, grafiklərdir, şəkillərdir. Bunlar hamısı məkan vizualının sevdiyi xüsusiyyətlərdir. Bizə nə lazım idi? Şəxslər arası. Bu intellekt sahibləri dərsini kiməsə danışaraq öyrənir. Bax, başqasına danışır, başqası ilə ünsiyyətdə olmaq sevir. Bu şəxslər arasıdır. 51. Müəllim şagirdlərin hər birinin səviyyəsinə uyğun tapşırıq hazırlayır. Hər birinə yaxınlaşaraq çətinlik çəkdikləri məqamlarla bağlı izahatlar verir. Bu dərs prosesində intellekti daha yüksək olan şagirdlər özlərini daha rahat hiss edəcəklər. Hansı intellektlilərə daha rahat olacaq? Hansında müəllimlər? Fərdaxili intellektdə, bəli, bilirsiniz niyə fərdaxili? Hər birinin öz səviyyəsinə uyğun müəllim tapşırıq hazırlayıb və hər biri öz səviyyəsinə uyğun bu tapşırığı fərdi şəkildə işləyirlər, tək işləyirlər və müəllim də bir-bir onlara yaxınlaşır. Çətinlikləri nədədirsə ondan bağlı onlara izah verir. Bir-bir yaxınlaşırsa yenə də deməli bunlar fərdi özləri işləyirlər. 52. Müəllim tapşırığını hazırlayarkən səbəb-nəticə tipli tapşırıqlardan, silogizmlərdən geniş şəkildə istifadə edib. Hə, səbəb-nəticə əlaqəsini müəyyənləşdirənlər, ümumiyyətlə səbəb-nəticə bir məntiq tələb edir. Məntiqi riyazi intellektə aid fəaliyyətdir. Müəllim dərsini oyun əsaslı öyrənmə metodu ilə qurur. Şagirdlər əşyalara toxunaraq onların nə olduğunu müəyyənləşdirməli, o əşyalar haqqında danışmalıdırlar. Dəyərli müəllimlər, biz burada toxunmağı görürük. Baxın, oyun əsaslıdır, həm oyun əsasında kinestetika var axı. Nələrəsə toxunurlar. Toxunmaq bədən kinestetikin fəaliyyətidir. 54. Gələcəkdə tanınmış cərrah olmaq istəyən şagird qarşısına məqsədlər qoyur. Bu məqsədlərə çatmaq üçün planlar qurur. Qeyd edilənlərə əsasən şagird haqqında hansı hökmü vermək olar? Bax, plan qurmaq, gələcək üçün bir strateji qurmaq, bunlar hamısı yüksək metakognitiv bilik tələb eləyir. Və bu da fərdaxili intellektdə güclü olur. B variantı. Sual işarəsinin yerinə nə yazılmalıdır? Gündəlik tutmaq, hekayə xəritəsi, yəni hekayə ağacı, balıq ovu. Bunların hamısı verbal lingvistik intellekt üçün həyata keçirilən müəyyən fəaliyyətlərdir. Tapşırıq. Mətndə sözlə verilmiş təsvirləri şəklə çevirin. Baxın, şəklə çevirirsə, şəkillə əks etdirirsə, deməli, bunun məkan vizual intellekti yüksəkdir. Amma sözlə verilən təsvirləri şəklə çevirir. Yəni, burada sözləri də oxuyub başa düşməlidir. Birinci sözləri oxumalıdır. Oxumağı sevənlər də verbal lingvistikdir. Verbal lingvistik, məkan vizual. Müəllim sinfə ilin müxtəlif vaxtlarında havanın temperaturu, təzyiqi, yağıntıların miqdarı, küləyin istiqaməti haqqında məlumatları müqayisə etməyi tapşırır. Bu tapşırıq hansı intellekt növü üçün uyğundur? Bayaq mən sizə statistik cədvəldə qeyd etdim ha. Bax, bunlar arasında bir statistika müəyyənləşdirir. Kim idi bunu müəyyənləşdirən? Bəli, müəyyən hesablamalar, müəyyən müqayisələr aparmağı sevənlər məntiqi riyazi intellektlərdir. 58. Yarışın şərti belədir. Şagirdlər müəyyən olunmuş ərazini ən qısa və ən düzgün yolla keçmək üçün plan hazırlasınlar. Bu da qəbulun sualıdır. Sırf bu formada düşməmişdi, biraz fərqli formada düşmüşdü. Deyir, uşaq yarışda 3 metr məsafəni, yaxud 300 metr məsafəni ən qısa zaman ərzində keçmək üçün, qaçmaq üçün düşünür. Deyir, bu uşağın hansı intellekti yüksəkdir? Orada bir çoxu çaşıb bədən kinestetik yazmışdı. Əslində isə yox. Yəni, biz hər hansısa bir məsafəni
özümüz üçün təxmini vizuallaşdıraq ki, tutaq ki, mən buradan ora gedər, nə qədər müddətə gedə bilərəm. Təxmin eləyirik də, gözümüzdə canlandırırıq. Bu məsafəni təxmini vizuallaşdırırıq. O məkan vizual intellekti. İndi burada da bu ərazini ən qısa, ən düzgün yolla keçmək üçün bir plan hazırlayırlar. Yəni bu həmin o ərazini, verilən məsafəni özləri üçün vizuallaşdırırlar. Görüm ən qısa zaman ərzində mən bunu necə keçə bilərəm. Bunu nə götürək? Yenidən məkan vizual intellekti. Ümumiyyətlə istiqamətlər, məkanlar, ərazi ilə bağlı nə varsa çox zaman məkan vizual intellekt götürülür. Şagird oxuduğu əsər əsasında çəkilmiş filmə baxdıqda məzmun daha yaxşı yadında qalır. Bax, biri var oxusun, yaxşı yadında saxlasın verbal lingvistik. Biri var oxuyanda yox, onun kinosuna baxanda, filminə baxanda yaxşı yadında qalır. Niyə? Axı o filmdə vizual olaraq daha yaxşı şəkildə görür. Vizual olaraq görür deyə görüntüləri, məkan vizual intellekti yüksəkdir. 60. Birinci sinif şagirdlərinə dərs arası dincəlmək üçün müəllim onlara fiziki hərəkətlər etdirir. Məlum məsələdir, fiziki hərəkətlər etdirirsə, bədən üçün estetik intellektli şagirdlər üçün daha da maraqlıdır. Bu qədər düşünürəm ki, əslində çətin testlər deyil, sadəcə sizə verdiyim o xırda ipucuları, sizə verdiyim açar ifadələr və kitabınızda Howard Gardner'in çox şaxəli intellekt nəzəriyyəsində iki cədvəl verilib. Orada qeyd olunub intellektlər, onların sevdikləri, ehtiyacı olduğu şeylər, onların dərs materialları, müəllimin istifadə etdikləri, dərs tapşırıqları, bunları mütləq əzbər bilsəz, yəni bu testlərin hamısı həmin cədvələr əsasında qurulan testlərdir. Həmçinin də imtahandakılar. Heç bir çətinliyiniz olmaz. Sağ olun, sağlıqla qalın, görüşərik.